Biləsuvar rayonunda 1985-ci il təvəllüdlü Mərdan şəxsi münasibətlər zəminində yaranan münaqişə zamanı həmkəndlisi babanı qətlə yetirib. İstintaq sənədlərinə görə Mərdanın bacısı Sevda baba ilə intim münasibətdə olub. Bu münasibətdən sonra Sevda 5 sentyabr 2014-cü ildə intihar edib. Mərdan babanın bu hərəkətini şəxsi və ailə ləyaqətinə toxunan, onları cəmaat içində nüfuzdan salan həm hərəkət kimi qiymətləndirib. Uzun müddət babadan qisas almağı planlaşdırıb. Niyyətini həyata keçirmək məqsədi ilə 7 dekabr 2022-ci ildə babanı öldürmək qərarına gəlib. Cinayət törədiləcəyindən xəbərsiz olan qonşusu Əlidən az yaşlı övladının ayağını itin dişləmiş iti vuracağı adı ilə ox tüfəngini götürüb, dekabrın 8-də gecə saat 2 radələrində orta dərəcəli sərxoşluq vəziyyətində Biləsuvar rayonunun kəndində babanın yaşadığı evin qarşısına gəlib. O babanı istirara küçəyə çıxmağa tələb edib, evdən çıxan babaya atəş açıb, baba aldığı güllə yarasından vəfat edib. İstintaq orqanı tərəfindən Mərdanın barəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Mərdan ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, 2014-cü ildə bacısı Sevda zəhər içərək intihar edib. Həmin vaxt Sevdanın üzərində olan paltarlara baxış keçirilərkən onun cibindən çıxan kağız parçasında özünü öldürməsinə səbəb kimi həmkəndlisimiz babanın olduğunu qeyd edib. Bundan bir müddət sonra babanın namusumuza sataşması mənə məlum oldu. Həmin gündən babanı öldürmək qərarına gəldim, deyə Mərdan ifadəsində qeyd edib. Təqsirlənən şəxs qeyd edib ki, 2022-ci ilin avqustunda baba ilə yeməkxanada rastlaşıb. Bacımla əlaqələrdar söhbət açdım, mübahisə etdik. Baba mənə təhqir edərək üzümə şillər və də vurdu. Ona görə onu öldürmək qərarımı tezləşdirmək istədim, deyə təqsirlənən şəxs ifadəsində göstərib. Mərdan deyib ki, dekabrın 7-sində babanı öldürmək məqsədi ilə həmkəndlisi Vüsala zəng edərək uşağının ayağını dişləyən iti vurmaq adı ilə ondan tüfəng istəyib. Vüsal tüfəngi mənə vermədi. Sonra yaxın qonşum Əliyə zəng edib. Eyni bahane ilə ondan tüfəngi istədim. Əli də patronun olmadığını bildirdi və tüfəngi verməkdən imtina etdi. Biləsuvar şəhərində yerləşən bazara getdim, 10 ədəd patron aldım. Sonra Əli gilə getdim. Təkidlə xahiş edərək tüfəngi ondan aldım. Tüfəngi Əlidən götürəndən sonra mobil telefonumu söndürdüm və cibimdə olan patronlardan ikisini tüfəngə qoyaraq babanın yaşadığı evin yaxınlığına getdim. Babaya məxsus ət dükanının üzərində yazılmış mobil telefon nömrəsini götürdüm. Həmin gün saat 22 radələrində onun telefonuna 2-3 dəfə zəng etsəm də telefon bağlı oldu, deyə Mərdan ifadəsində qeyd edib. Təqsirlənən şəxsin sözlərinə görə gecə saat 2 radələrində babanın yaşadığı evin yaxınlığında elektrik dirəyinin yanına gəlib və zəng edərək onunla görüşmək istədiyini bildirib. Babanın telefonunda mənə qızdırmasının olduğunu, çölə çıxa bilmədiyini dedi. Telefonu söndürdü. Mən təkrar zəng edərək onu çölə çıxmasını bildirsəm də gəlməyəcəyini dedi. Babanın gəlmədiyini gördükdə çiynimdə olan tüfəngi elektrik dirəyinə söykədim. Sonra babanın yaşadığı evin həyətinə girərək onu çağırdım. Səsimə bir qadın cavab verdi. Məndən kim olduğumu soruşdu. Mən də adımı dedim. Mənə baba lazım olduğunu söylədim. Qadın mənə gözünə baba gəlir, deyə bildirdi. Mən tüfəngi qoyduğum yerdən yerə qayıtdım. Elektrik dirəyinin arxasında dayanaraq babanı gözləməyə başladım. Baba yaşadığı evin həyətinin darvazasından çölə çıxdı. Olduğum yerə çatmamış təxminən 2-3 metr qalmış elektrik dirəyinin arxasından çıxdım. Onun yaxınlaşmamağını bildirdim. Sonra bir dəfə babaya atəş açdım. Baba üzü üstə yerə yıxıldı. Yaxınlaşıb bel nahiyəsinə atəş açdım. Babanın öldüyündən əmin olandan sonra evimə qayıtdım. Yolda tüfəngin içərisində olan
işlətdiyim 2 ədəd boş patronu həmin ərazidə yolun kənarına, mağazanın yaxınlığına atdım. Lakin həyəcanlı olduğumdan dolu patronları hara atdığımı xatırlamıram, deyə təqsirlənən şəxs ifadəsinə əlavə edib. İş üzrə zərər çəkmiş babanın hüquqi varisi qismində çıxış edən həyat yoldaşı Kəmalənin sözlərinə görə fermaları yaxın olduğundan Mərdangilin ailəsi ilə çox yaxın münasibətdə olublar. Lakin 2014-cü ildə həyat yoldaşıma onlara xoş niyyətlə bizə gəlmədiklərini bildirdim. Sonra Sevdə özünü zəhərləyərək intihar etdi. Onun cibindən çıxan kağızdan ölümünün babanın səbəb olduğunu yazılmışdı. Ancaq bu düzgün deyildi. Buna baxmayaraq Sevdanın ailəsi ilə bizim aramızda heç bir narazılıq olmadı, deyə hüquqi varis ifadəsində qeyd edib. Hüquqi varis qeyd edib ki, dekabrın 8-də gecə babanın mobil telefonuna zəng edib, baba telefonu danışarkən xəstə olduğunu, çölə çıxa bilməyəcəyini bildirib. Baba telefonu söndürəndən sonra ondan zəng edən şəxsin kim olduğunu, nə baş verdiyini soruşdum. O da Vasifin oğlu Mərdan zəng etdi. Etdiyini söylədi. Mərdan 2-3 dəfə zəng elədi, görüşmək istədiyini bildirdi. Baba hər dəfə ona xəstə olduğunu, çölə çıxa bilməyəcəyini, sonra görüşüb söhbət edəcəyini dedi. Axırıncı zəngdən təxminən 5-10 dəqiqə sonra qaynanam çağıraraq Mərdanın babanın həyətdə gözlədiyini bildirdi. Bundan sonra baba getdi. Babanın qayıtmadığını gördüm, narahat oldum və bu barədə qaynatam və qaynıma xəbər verdim. Bundan təxminən 1 saat sonra qaynım zəng edərək babanın öldüyünü dedi. Evdə küçəyə çıxdım, ətrafda çoxlu polis əməkdaşlarının olduğunu gördüm. Yaşadığımız evdən bir qədər aralıda asfalt yolun üzərində babanın qan içində üzü üstə uzanmışdı, deyə zərər çəkmiş şəxsin hüquqi varisi ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Mərdan 12 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan zərər çəkmiş şəxsin hüquqi varisinin nümayəndəsi tərəfindən apellyasiya şikayəti verilib. O təqsirlənən şəxsin ittiham olunduğu Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə işə xitam verilməsini, cinayət işinin yenidən ağırlaşdırıcı halların araşdırılması üçün prokurora qaytarılması barədə qərar qəbul edilməsini istəyib. Apellyasiya şikayətini onunla əsaslandırıb ki, təqsirlənən şəxsə qarşı irəli sürülmüş ittihama görə o mərhum bacısı baba ilə əlaqəsinin olmasını, bacısının 5 sentyabr 2014-cü ildə intihar etməsinin səbəbindən onu öldürmək qərarına gəlib və bu niyyətini 8 il sonra həyata keçirib. Şikayətçi qeyd edib ki, təqsirlənən şəxsin hərəkətlərində xulqanlıq niyyəti ilə xüsusi amansızlıqla adam öldürmə cinayəti əlamətləri mövcudluğu nəzərə alaraq ona daha ağır ittihamın verilməsi üçün cinayət işini ibtidai araşdırmaya, prosessual rəhbərliyi həyata keçirən prokurora qaytarılması barədə vəsadət verilsə də vəsadətləri təmin olunmayıb. Təqsirlənən şəxs həqiqətində qisas almaq məqsədi ilə babanı öldürmüşdürsə, o zaman niyə görə 8 il gözləyib? Eyni zamanda həmin hadisədə adı hallanan Səlim adlı şəxsdən qisas almayıb. Halbuki Biləsuvar rayon prokurorluğunda 2014-cü ildə aparılmış araşdırma da təqsirlənən şəxsin bacısının ölümü ilə bağlı babanın və Səlimin heç bir məsuliyyət müəyyən olunmayıb. İş üzrə ifadə verən şahidlər də mərhum baba ilə təqsirlənən şəxs arasında heç bir ədavət və düşmənçilik olmadığını, bu barədə heç nə eşitmədiklərini bildiriblər. Qəsdən adam öldürmə işləri üzrə məhkəmə təcrübəsi haqqında Ali Məhkəmənin plenumunun 12 dekabr 2002-ci il tarixli 3 nömrəli qərarının 6-cı bəndində göstərilib ki, qəsdən adam öldürmə o vaxt Cinayət Məcəlləsinin 120.2.2-ci maddəsinə ilə xulqanlıq niyyəti ilə adam öldürmə tövsif olunmalıdır ki, təqsirkar davranışı ilə ictimai qaydalara və hamı tərəfindən qəbul olunmuş əxlaq normalarına açıq etinasızlıq göstərməklə özünü ətrafdakılara qarşı qoymaqla cinayət törədir.
Göründüyü kimi təqsirə şəxsin mərhumu heç bir səbəb olmadan həyatdan mərhum edib. Onun bacısının qisasını alması bildirməsi isə özünü müdafiə xarakteri bahanesidir, deyə şikayətdə qeyd olunub. Nümayəndə apellyasiya instansiyası məhkəməsində məhkəmə baxışı başlanana qədər apellyasiya şikayətini dəqiqləşdirib. O, cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə təqsirkar şəxsin təyin edilmiş 12 il 6 ay azadlıqda məhrum etmə cəzasını ağırlaşdırılarak ona 14 il müddətinə azadlıqda məhrum etmə cəza növündə cəza təyin olunmasını xahiş edib. Bu şikayətə Şirvan Apellyasiya Məhkəməsində baxılıb, apellyasiya şikayətini araşdıran hakim heyəti sonda qərar elan edib. Qərara görə apellyasiya şikayəti təmin olunmayıb.